Bir sıra kateqoriyaya daxil olan imtiyazlı şəxslər sanatoriya kurort məqsədi ilə pulsuz yollayışla təmin edilirlər. Bu proses Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyi tərəfindən həyata keçirilir. Beləliklə, 7 kateqoriyaya daxil olan imtiyazlı şəxslər var ki, onlara sanatoriyaya ödənişsiz yollayış verilir. Bunlar aktiv əmək müqaviləsi və aktiv vöyni olmayan, yəni hazırda işləməyən əlilliyi olan şəxslərdir. Qeyd edim ki, istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində əlilliyi olan şəxslərə və əlilliyə görə pensiya alan hərbi qulluqçulara bu imtiyaz şamil olunmur. Bundan başqa, sağlamlıq imkanları məhdud uşaqlar, İkinci Dünya Müharibəsinin iştirakçıları, şəhid ailələri sanatoriya kurort müalicəsinə göndərilirlər. Həmçinin Çernobıl Atom Elektrik Stansiyasında qəzanın nəticələrinin ləğv edilməsinin iştirakçıları, habelə 1986-cı il aprelin 26-sından sonra doğulmuş və Çernobıl Atom Elektrik Stansiyasında qəzanın nəticələrinin ləğv edilməsinin iştirakçısı olmuş, yaxud Çernobıl qəzası nəticəsində zərər çəkmiş, birbaşa radioaktiv şüalanmaya məruz qalmaq ehtimalı olmuş valideynlərin birindən olan uşaqlar sanatoriya kurort müalicəsinə göndərilirlər. Eyni zamanda valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar, eləcə də fövqəladə hallarda insanların xilas edilməsində və tibbi yardım göstərilməsində iştirak edərkən ziyan çəkmiş vətəndaşlar sanatoriya kurort müalicəsi məqsədi ilə pulsuz yollayışla təmin olunurlar.